سبيل الدموع سبيل مريح تنهد يا صاحي كي تستريح وبث الدعاء الخفي الصريح يسعك الفضاء الرحيم الفسيح سبيل الدموع سبيل مريح تنهد يا صاحي كي تستريح وبث الدعاء الخفي الصريح يسعك الفضاء الرحيب الفسيح سبيل الدموع سبيل مريح تنهد يا صاحي كي تستريح وبث الدعاء الخفي الصريح يسعك الفضاء الرحيب الفسيح فبالله كم تستطب القروح ويبرأ جروح الكسير الجريح وينشط ذاك السقيم العليل وقد كان بالسقم دهرا طريق تقال العثار العظام به. Herkese salam. Mən Ramiz Fidayev. Bugün sizlərə eyni besetkada yığdığımız kamin və manqal kompleksimizi təqdim edəcəyik. Manqal kompleksimizin uzunluğu 5 metr 20 santıdır. Manqalımızın gövdə hissəsi 1 metr 60 sant enində, arkalı modeldir və 25 kişilik nəzərdə tutulur. Kürəmizi isə müştərimizin istəyinə uyğun ayrı yığmışıq və fərqli dizayn eləmişik. Kürəmizin iç hissəsinin ölçüləri böyükdür və ölçülər 70-in 90-adır. İç hissəsində hal-hazırda qaz farsunkaları işləyir, yanır. Ağız hissəsinə çuğun ruspeçi qapağı qoymuşuq. Bu cür ruspeçi qapaqları olsun, fırına aid olsun, manqala, kaminə, təndirə aid olsun. Hər növ aksesuarı və materiallar da Novxanda yerləşən Oda Dalınlı Materiallar mağazasından əldə edə bilərsiniz. Kaminimizdə müştərimizin istəyinə uyğun klassik modeldə yığmışıq və təyinatı odunladır, sırf odunladır və 80 kvadratlıq məkanı qızdıra biləcək potensialdadır. Və həmişəkindən fərqli olaraq kaminimizin üzərinə televizor quraşdırmışıq. Televizorun quraşdırılması üçün əlavə öncədən nəzərdə tutulan elektrik xətləri, internet xətləri və istidən onu mühafizə eləyə bilmək üçün daşların izolyasiya olunub hər biri. Bundan əlavə kaminimizdə hava kanalları qoymuşuq. Soyuq havanın daxil olub, içəridə qızaraq, isti hava olaraq çıxa bilməsi üçün. Sonra aşağı hissəsində böyük küllük yeri qoymuşuq. Kaminimiz odunla işlədiyindən yanan küllərin buraya tökülüb, buradan isə rahat bir şəkildə təmizlənə bilməsi üçün. Daha sonra baca sistemini zadvişka qoymuşuq, yəni qış aylarında isti havanın çölə çıxa bilməməsi üçün. Açıb bağlamaq üçün zadvişka sistemidir. Belə əziz izləyicilər, növbəti işlərimizdə görüşmək ümidi ilə sağ olun, salamat qalın. يسعك الفضاء